پیشم دارد. Satırsana. Mən at satmıram qardaşım, sənə qurban olaram. Mən bu yaşa satmışam. At nədir, o nədir? Heyvanlara bir gözlə baxmışam. Ay, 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 nə qədər problem araşdırmışıq, nə qədər adamları axtarmışıq, axırda gəlib sənin üstünə çıxıb. Sən nə vaxt adam olasan, hə? Mən ona dana ət satmışam. Mən 36 yaşa satmışam. Bir dəqiqə deyəm. Mən itlə pişiyi ayıra bilmirəm. Mən nə bilim o at atı. İndi ola bilər də danadır. Aha. Biri qaçmağa xoşuma gəldi, biri çişinirdi. Düşüb quruğa atlarla oturub durur. Ha, sən bizi dolamsan? Ha, bu nədir? Başqara bax, başqara bax. Ay kişi, ay bədi bax, heç olmasa bax buna yazığın gəlsin. Səni vurmaqdan bir gün əlləri qopub düşəcək ayağının altına. Yazıq da axı, bütün günü xəstəxanalarda. Bu günü... baş, onsuz öyrəşib eşillə təpiyim. Bunun xeyri yoxdur. Xeyr yox, bu, Əzri küçük adımla, biz səni söyürük, söyürük. Nə olur, hə, deyilən adam burası kimi mən satmışam. Hadi rahmat görürüm. Deyilən mən satmışam, tutaraq. Mən nə bilim, at nədir, dana nədir, mənim günahım yox. Yoxdur, Şəmi, yaxşı, eşəksən. Davay, onu o kinolarda kişi, o məsələ. Eləm, neynirsin? Mən bilmirəm, haqlı. Döşü, davay. Bu nədir ha, şöşü? Bu təzə cəzadır. Sən gəliyorsun, ha? Hədi, yaxşı əti mürpəşir, nə qarırsan sən? Ay, ay kişi, səndən söz soruşuruq. Vurmuruq, döymürük, söymürük. İnsan balası, söz soruşuruq. At ətini niyə cəhamata sırıyırsan sən dana əti ilə? Mən deyən xoş söz başa düşmürsən, ha? Şöşü, orda şampan butulkasını gətir bura. Mən içən döyünəm. Babaq təqib. Hə, gətir bura. Əlləli. Şampan yoxdur, qəşər rakı butulkasını. Ha, rakı da gedə. Əlləli. Tut bura. Düz bura, ha? Gəddə. Eləməyin. Dizlərinə, dizlərinə qoyum sən. Mən bilirəm nə qayıracam indi. Bu dəqiqə sən elə bir əzab verəcəm ki, ömrünün axırına kimi qadınla qalacaq. Vilka gətirirsən, pıçaq gətirirsən, nə bilim oradan limon doğurursan, nə qayırsan. Mən bunu dinən, ay Şəmi, bunu nətər nə qayıraq? Mən də bir deyim də. Bayaqdan çıxar deyirə də, qədən alın. Davay, ay, davay, bunu at anmaz. At əti sana. Bayaqdan bizə gələ, əziyə sələmirsən, Adam balası kimi bizə başa sal görüm, məsələ necə olub? Hə, hə, danış. Şöşü, bırax, bırax onu, şöşü. Hə, hə, əl qol atmayayım, mən danış, hər şey hə, danış. Bax, hələ bu skamekada oturmuşam, gündən bir gün. Hələ bax, düz burada. Hə. Birdən qapı açıldı, əzəmət lülpiyan girdi içəri. Gəldi mənə dedik, git həyətdəki atı kəs. Mənə at əti lazımdır. Bax, mən bunu eləyə bilmərəm, bana o günahdır. Hələ onu demişdim, cibindən çıxartdı Winchester'ı. Hə. Dirədi mənim ağzıma. Buyur. Əgə də tabaq çıxır, o sunahımı hələ burada basıb bağlayırsa... Hə, uşaq zadır burada sənin üçün oturub bizə danış. Hə, düzünü danış, hə. Bizə nə danış? Danışacaq, düzün danış. Bura bax özdə. Gündən bir günü... Çəkəyə şöşü, çəkəyə. Diyan, təzdən. Reki bastım, dama danış tez. Yazır. Bura bax danış, yazır. Gündən bir günü suluyuram ağacları, məhlədəyəm. Bəkarçılıq. Bir görüm, Əzəmət əlində kanistrindən girdi içəri. Dinəşib ki, ged mənə at at ged, kəs. Neyniyim qurbom, ailəm var, uşaqlarım var. Hə. Qorxuram da neyniyim. Məcbur oldum, getdim qonşum, atını uğradım, gətirdim, kəsdim. Bir dəqiqə deyən görüm, hə, sən nə danışırsan, hə, başın xarab olub sən. Bəs bayaqlar deyirdin, hə, acından belə ölürəm, nə bilim evlənməyə pul tapmırdım, nə bilim tələbələk vaxtında belə uğurluq eləmişəm, belə eləmişəm, nə oldu, hə? Bizi dolamsan, hə, sən. Kim elədi də mənim, danışıram. Çək, düzünü danış. Danış. Vurma, vurma qutar. Bax, eşdirsən, adam kimi bizi dolama, vaxtımız yoxdur. Dolamıram, dolamıram. Bura bax, danış, nə tər olub, hamısını düzünü danış. Tez ol. Dincəlirəm, həyətdəyəm.
uzanmışam skamyakada. Bir de reski əzəmət girdi içəri, mənə atat lazım. Dedim, yox da mən bu şey eləyəmərəm. Əl atasan cibindən reski çıxardasan, qaz balonu idi, dezarantı idi, nədir, vurdu üz gözümə. Şıqqıtdı bütün üstünü. Hələ danışırsın, həsən. Sən idi üzü dediyini inandın, nə dedin? Belə açığı yox. Bütün aləmi qatan odur. Gəl olsun. Baş xarab olub və yoxdur. Dur, alaqlımı. Hə, o orada çatır burada. Harda satır, hə? İki tin düşünə şalır. Gəl göstər görüm. Dur ayağa, dur ayağa. Gəl göstər görüm harda da o.